Ənsa kanalımıza abunə olmağı unutmayın. İndi yaxşı, indi qoy aydınlıq versin qardaşın sənə. Yaxşı, söyüş söyməyiksə bıra. Niyə TikTok-da girib mənim böyük qardaşıma Namika deyir ki, Namik çümdə, Namika söyüş. O o çəyə basasan yaxından kurs deyilsəm, hə səbirə söhbətə mən kursam. O söhbətdə Namik oğru Namikdən söhbət getmir. Yaxşı, gülə. Yaxşı, oğlum Namiqdən söhbət getdi. Hansa hansa bir musiqidən getdi. Hansa musiqidən getmir. Edir. O Hansa tv-dən gedir. Aşıq Namiq deyirdi Cədəbəyin vəziyyətinə mən baxıram. Orda Aşıq Namiqdən söhbət getdi. Aşıq Namiq Hara. Gaga şimdi başa dönərəm sən. Mən də onun səhvin izahıyındə. Mən söhbətin içində olmuşam, brat. Bax, o söhbətdə sırf o videoda Asif Cədəbəyli ilə Rufa görüntülü danışır. Yəni mən sənə sırf atraflı danışım, yəni Abbasovunnu sübut elədim ki, söhbət necə olub. O vaxtda Aşıq Namiqlə Asif Qədəbəylinin problemi var idi, yəni bir-birini söyürdülər. Rüfətə deyir, "Dir bəs şeydir, Aşıq Namiq deyir, "Qədəbəy də vəziyyətə baxıram. Qısa da güləklə -gülə, deyir dilən namif keçin öz sazını çalçı. Namif kimdir? Gədəbəkdə vəziyyətə baxsın. Namif qəhbət kimdir? Gədəbəkdə vəziyyətə baxsın. Anadın, s sənin s sənin o video video var ha səndə. Əgər desəm, kursam. O videonun tutuğu varmı səndə? Var, bıra, ataram sənə. Qulaq asarsan, mənim qardaşımsan. İndi gör Gədək sonra nə olur, bıra. Gör indi sonra nə olur. Aha. Sonra da Rüfə, Aşıq Namif Rüfətə zəng eləyir, Alvari deyir ki, bəs qurban olum sənə. Bəs bunu heç ümumiyyətlə bu söhbəti bağlayıb بابا option today suday to rüfat də deyir, deyir bəs sən məə bağışlanmağını istəyirsənsə, orada e, məndən yardım istəyən bir dən adam var, toqquş bacıdır kimdir? Allah rəhmət eləsə, rəhmətə də getdi. Dedi ona mənim adımdan 10000 dollar bir nümənə elə. Düzdürsən, tormuzunu qaldırmaram, sadəcə səni belə öldürmərəm də bağışlayaram səni. Başa düşdün? Aşıqnamil idi 2 gündən sonra 10000 dollar pulla getdi. Topuş bacının yanına bir dənə video çəkdi. Dedi ki, bu pulu oğru Rifat göndərib, mən də Topuş bacıya təqdim eləyirəm. O videoya bir baxmırsanmı, baxmamısan?